Axşamınız xeyir, xoş gördük hörmətli tamaşaçılar. Efirdə Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişi studiyada sizinlə Günel Bəhram qızıdır. Bu həftədə İqtisadi Zonada sizi maraqlandıran mövzuları görə biləcəksiniz. Amma gəlin əvvəlcə əsas xəbər başlıqları ilə tanış olaq. Manatın məzənnəsi bir il ərzində sabit qalacaq. Azərbaycanda mənzil tikintisində yenilik. Az təminatlı ailələr ayda 100-150 manat ödəməklə mənzilə sahib olacaqlar. Azərbaycanda az təminatlı ailələrə biznesə başlamaq üçün pul veriləcək. Başa vurduğumuz həftənin iqtisadi mənzərəsi də maraqlı oldu. Bir sıra vacib qərarlar qəbul olundu. Həftə ərzində araşdırdığımız mövzularla tanış olmazdan əvvəl gəlin əvvəlcə iqtisadi xəbərlərin qısa xülasəsini izləyək. Prezident İlham Əliyevin fərmanı ilə ölkə vətəndaşlarının yaşayış sahələrinə olan ehtiyacını ödəmək, onların mənzil məişət şəraitini yaxşılaşdırmaq, müasir memarlıq üslubunda ekoloji və enerji səmərəliliyi tələblərinə cavab verən çox mənzilli binaların tikilməsini təmin etmək, habelə bununla bağlı şəhərsalma və tikinti sahələrində dövlət idarə etdirməsini təkmilləşdirmək məqsədi ilə Prezident yanında Mənzil İnşaat Dövlət Agentliyi yaradılıb. Nazirlər Kabineti bununla bağlı normativ hüquq aktlarının bu fərmana uyğunlaşdırılmasını 2 ay müddətində təmin edərək prezidentə məlumat verməlidir. Prezident İlham Əliyevin Zamilə Nazirlər Kabineti yanında İçəri Şəhər Dövlət Tarix Memarlıq Qorğu İdarəsinin rəisi vəzifəsindən azad edilən Samir Nuriyev yeni yaradılan Mənzil İnşaatı Dövlət Agentliyinin direktoru təyin edilib. Azərbaycanda milli valyuta məzənnəsi yaxın müddətli perspektivdə 6-12 ay ərzində sabit qalacaq. Fitch Beynəlxalq Reytinq Agentliyinin məlumatında deyilir ki, bu neftin qiymətlərinin aşağı səviyyədə nə qədər çox qalmasından və hökumətin buna cavabından asılıdır. 2016-cı ilin birinci rübündə Vergilər Nazirliyi yanında vergi cinayətlərinin ibtidai araşdırılması departamentində vergi ödəməkdən yayınma və qanunsuz sahibkarlıq fəaliyyəti ilə məşğul olma faktları üzrə 135 cinayət işi başlanıb. Bu işlər üzrə aparılan araşdırmalar zamanı 4 milyon 618 min manat vəsaitin dövlət büdcəsinə ödənilməsi təmin edilib. 226 cinayət işi üzrə ibtidai istintaq tamamlanıb, 4 nəfər təqsirləndirilən şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Nazirliyin analitik informasiya şöbəsinin məlumatına görə 103 cinayət işi üzrə büdcədən yayındırılmış vergilər ibtidai istintaq zamanı tamamilə ödənildiyinə görə onların icraatına xitam verilib. Neftin qiymətini sabitləşdirmək üçün bir yandan qara qızılın hasilatını dondurmağa çalışan OPEC istehsalın qarşısını almaqda çətinlik çəkir. Hesablamalara görə quruma üzv olan ölkələrdə gündəlik neft hasilatı son bir ayda hər gün 15 min barel artıb. Tezliklə neft böhranını müzakirə etməyə hazırlaşan OPEC-ə üzv olan və olmayan istehsalçı ölkələrin rəsmiləri yaranan vəziyyətdən çıxış yollarını axtarmağa çalışacaqlar. Neft ixrac edən ölkələr təşkilatı qara qızıl hasilatını azaltmağı təklif etsə də, quruma üzv olan bəzi ölkələrdə neft istehsalı ötən bir ayda daha da artıb. Təşkilatın son məruzəsi istehsal olunan neftin həcminin hər gün daha 15 min barel artdığını, ümumilikdə gündəlik 32,35 milyon barelə çatdığını göstərir. Təklif tələbdən çox olduğundan bu artım neftin bahalaşmasına da imkan vermir. Özünə qarşı tətbiq olunan sanksiyaların ləğvindən sonra neft istehsalını artıracaqlarını açıq şəkildə bəyan edən İran vəd etdiyi kimi normadan artıq hasilatı davam etdirir. İranla yanaşı İraq və Anqola da istehsal edilən qara qızılın həcmi artıb. Hər nə qədər Birləşmiş Ərəb Əmirliyi, Liviya və Nigeriya neft istehsalını azaltsa da, bu ümumilikdə neft bazarında canlanma yaranması üçün kifayət etmir. Bəs yaxın gələcəkdə neft istehsalını azaltmaqla qara qızılın qiymətini bahalaşdırmaq mümkün olacaqmı? Mütəxəssislər bu məsələ ilə bağlı bədvindir. İranla Səudiyyə Ərəbistanı arasında münasibətlərin gərgin olduğunu nəzərə alsaq, OPEC daxilində hansı anlaşmanın əldə olunması hasilatın azalma ehtimalı o qədər də güclü görünmür. Təşkilata üzv olan bəzi ölkələrin istehsalı azaltması, bəzilərinin də əksinə artırması OPEC-in gündəlik istehsal kvotası ilə bağlı ortaq məxrəz tapa bilmədiyinə bariz nümunədir. Quruma üzv olmayan ölkələrdə də tələb olunandan daha artıq neftin çıxarıldığı diqqət çəkir. 2016-cı ildə bu ölkələrdə hasilatın 56 milyon barelə geriləcəyi proqnozlaşdırılsa da, bunun ümumilikdə neftin qiymətinə ciddi təsir göstərəcəyi inandırıcı deyil. Rusiya hökumətində düşünürlər ki, indiki şəraitdə neftin bir barelinin 40 dollar civarında satılması nisbətən uğurdur və bu qiyməti qoruyub saxlamaq lazımdır. Maliyyə naziri Anton Sulyanov OPEC-lə bu quruma üzv olmayan istehsalçı ölkələr arasında hansısa ciddi razılaşma əldə olunacağına inanmır. Sulyanov deyir ki, iqtisadiyyatın neft gəlirlərindən asılı olması, qara qızılın ucuz satılması fonunda digər sənaye sahələrinin inkişafına mane olur. Bir müddət əvvəl 20 dollara satılan qara qızılın mövcud qiyməti isə Moskvaya qeyri-neft sektorunu inkişaf etdirməyə imkan verir. OPEC-ə gəlincə, təşkilat tələb və təklifin 2016-cı ildə dəyişməyəcəyini proqnozlaşdırır. Ancaq Latin Amerikası və Çin iqtisadiyyatının hər ötən ay zəifləməsi, ilin sonunda neft istehsal edən ölkələr üçün də xoş olmayan sürpriz nəticələr verə bilər. Göründüyü kimi, neft bazarlarına indiki şəraitdə qeyri-müəyyənlik hakimdir və bu vəziyyətin ən azı ilin sonuna dək davam edəcəyi istisna edilmir. Elnur Teymuroğlu, Xəzər Rəsuloğlu, İqtisadi Zona.
Prezident İlham Əliyevin fərmanı ilə yeni yaradılan Mənzil İnşaatı Dövlət Agentliyi məhz sosial evlərin tikintisi ilə məşğul olacaq. Bu evləri almaq əhali üçün həddən artıq əlverişli olacaq. Belə ki, az təminatlı ailələr ayda 100-150 manat ödəməklə 25-30 ilə mənzilə sahib ola biləcəklər. Bu, sosial ipotekanın şərtlərindən belə daha sərfəlidir. Artıq vətəndaşlar ayda 100-150 manat ödəməklə mənzil sahibi ola biləcəklər. Mənzil İnşaatı Dövlət Agentliyinin yaradılması ilə buna start verilib. Yeni yaradılan qurumun əsas funksiyası az təminatlı ailələrin mənzil probleminin həlli məqsədi ilə sosial yönümlü binaların tikintisi olacaq. Ölkə əhalisinin təxminən 60%-nin ya evsiz, ya da mənzil şəraiti əlverişsiz olduğunu nəzərə alsaq, sosial mənzillərin tikintisinin nə qədər vacib bir məsələ olduğunu görərik. Doğrudan da belə varsa, olacaqsa çox gözəl işdir. Əhalinin orta maaşı o aylıq o 700 manata, 800 manata, 1000 manata, 500 manata çatmır. Ola belə Bakıda yaşayanların insanların çoxsu mənzili yoxdur. İndi çoxsu gecə qonduda yaşayır, ailəsi böyükdür, evləndirmək istəyir, oğlunu evləndirə bilmir, qızını ərə vermək istəyir, fikirləşir, ev olmayacaq, gedəcək kirayə qalacaq. Buna görə də bu problemdir, böyük bir problemdir. Sosial mənzillərdən sadəcə az təminatlı ailələr yararlana biləcək. Agentliyin inşa etdiyi çox mərtəbəli yaşayış binaları Türkiyədə olduğu kimi əsasən ekonom mənzillərdən ibarət olacaq. Bu isə o deməkdir ki, iki otaqlı mənzilin sahəsi təxminən 50 kvadrat metr olacaq. Vətəndaşlar ayda 150 manat ödəməklə belə bir mənzilə sahib ola biləcəklər. Bu bir tərəfdən imkan verəcək ki, ipoteka kreditlər şübhəsindən fərqli olaraq yüksək əmək haqqı tələbi olmasın. Hətta 400-500 manat əmək haqqı alan ailələr də praktik olaraq mənzilə sahib ola biləcəklər. Eyni zamanda bu imkan verəcək ki, az təminatlı ailələr aşağı ödəniş etməklə mənzil problemini həll etsələr və kredi müqaviləsi başa çatdıqdan sonra həmin mənzil mənzil sahibinin mülkiyyətinə çevriləcək. Agentliyin fəaliyyətə başlaması ümumilikdə inşaat sektorunda canlanma yaradacaq. Uzun illər tikinti sahəsində fəaliyyət göstərən və güzəşli şərtlərlə mənzillər təklif edən tikinti şirkətinin rəhbəri deyir ki, bu eyni zamanda iqtisadiyyatın digər sahələrinin, tikinti materialları bazarının, mənzil təmiri xidməti təklif edən şirkətlərin və ticarətin canlanmasına səbəb olacaq. Agentliyin yaradılması ən birincisi tikinti sektorunda inkişaf yaradacaq, rəqabət yaradacaq, deyək ki, işsizliyin aradan qaldırılmasına çox böyük kömək olacaqdır. Biz də Kristal Abşerin olaraq bu sosial yönümlü mənzillər tikirik. Biz demək olar ki, 5 ildir sosial yönümlü mənzillər tikib veririk, satırıq əhaliyə. İkinci həcminin artımı ümumiyyətlə iqtisadiyyatın bütün sahələrinə öz təsirini göstərir. Deyək ki, meyvə sənayesində, kimya sənayesində, digər sahələrə öz təsirini göstərir. Ümumiyyətlə hesablanıb ki, tikinti sektorunda inkişaf iqtisadiyyatın 32 segmentinə öz təsirini göstərir. Sosial mənzillərin tikilməsinin əmlak bazarındakı qiymətlərə də təsir göstərəcəyi proqnozlaşdırılır. Çünki bu zaman bazardakı alıcıların bir qismi sosial mənzillərə üstünlük verəcək. Nəticədə mənzil satanlar qiymətləri aşağı salmağa məcbur olacaq. Səbuhi Turan, Ramin Şahbazov, İqtisadi Zona. Azərbaycanda az təminatlı ailələrin gəlirlərinin artırılması üçün onlara biznesə başlamaq məqsədilə pul vəsait veriləcək. Prezident İlham Əliyevin imzaladığı əhalinin özünəməşğulluğunun təmin olunması sahəsində əlavə tədbirlər haqqında sərəncama uyğun olaraq az təminatlı ailələrin əmək qabiliyyətli üzvlərinin işə cəlb edilməsi ilə yanaşı onların öz biznesinə başlanmasına da dəstək veriləcək. Belə ailələrə kiçik biznes təsərrüfatlarını qurmaq üçün 4000 manat məbləğində vəsait ayrılması nəzərdə tutulur. Hazırda Azərbaycanda 120 mindən çox ailə ünvanlı sosial yardımla təmin olunur ki, onların içərisində əmək qabiliyyətli ailələrin aktiv işə cəlb edilməsi istiqamətində mühüm addım atılıb. Dövlət başçısının sərəncamına əsasən ayrılacaq 6 milyon vəsait məhz bu cür insanların əmək bazarına inteqrasiya olunmasına xidmət edəcək. 68 rayonun hər biri üzrə 20 ailə seçilməklə onlara kiçik biznes təsərrüfatlarını qurmaq üçün 4000 manat məbləğində vəsait ayrılacaq. Şəxsən mən imzalandırıram. Məsələn, hansı sahələr? Ölçərdim, biçərdim, məsəl üçün. Nə qədər, nəyə nə qədər pul lazım olacaq, məsəl üçün nəyə nə qədər pul lazım olmayacaq, yəni çox da bəd xərcləyə edəməmək şərti ilə mən o işləri qurardım. Rayonda ancaq heyvandarlıqla
bir də ki, əkinçilik eləmək var. 5 il öncədən başlayaraq ünvanlı yardım almışıq. 90 manatda 162 manat ərzində ayrı-ayrı illərdə almışıq. Baytarlıq üzrə peşəkar mütəxəssisəm. İstərdim ki, özəl baytarlıq xidmət. Bu sahənin inkişaf eləməsi üçün mənim elmi potensialım çatır. Beynəlxalq Əmək Təşkilatı tərəfindən hər rayonda 2 nəfər olmaqla ümumilikdə 136 ekspert hazırlanacaq. Daha sonra bu ekspertlər az təminatlı ailələrə onlara veriləcək 4000 manatı hansı biznes sahələrinə yönəltməklə bağlı təlimlər keçəcək. Məhz bundan sonra veriləcək vəsait hesabına sözü gedən ailələr özlərinin kiçik bizneslərini qura biləcəklər. Həmin ailələrin biznes fəaliyyəti Nazirlik tərəfindən nəzarətdə saxlanacaq. Bu layihənin digər əhəmiyyəti isə ondan ibarətdir ki, az təminatlı ailənin qurduğu təsərrüfat dövlət tərəfindən sığortalanacaq. Ailələri cəlb edəcəklər, onlara 2 ay dərs keçəcəklər, treninqlər və ondan sonra onlara kiçik biznes planlar eləmək və öz sahələrini seçməyi tapşıracaqlar. Və onun əsasında da təbii ki, bu proses davam edəcək və həmin ailələr özə məşğul proqramlarına cəlb ediləcək. Oradan gələn gəlirlə ailələrini dolandırırlar və artıq bunlar özlərini kiçik biznesmen hesab edirlər. Yəni həm mentalitet dəyişir, həm hissiyat dəyişir. Nəyinsə sahibi olmaq ortaya çıxır, əmək vərdişləri artır. Sahibkarlığın inkişafı Azərbaycanda prioritet sahələrdən olduğundan bu sahəyə dövlət tərəfindən xüsusi diqqət ayrılır. Sahibkarlara bir sıra güzəşlər edilir, fermerlərə subsidiyalar, güzəşli şərtlərlə yanacaq və gübrə verilir. Sahibkarlığa kömək milli fondunun xətti ilə güzəşli kreditlər ayrılır. Fermerlərin, iş adamlarının daha rahat işləməsi, öz fəaliyyətlərini genişləndirməklə daha böyük gəlir əldə etməsi üçün hər cür şərait yaradılır. Mütəxəssislər əlində sərmayəsi olan vətəndaşlara sahibkarlıq üçün yaradılan hazırki mümbit şəraitdən yararlanmağı tövsiyə edir. Məsələn, əlində 5-10 min manata qədər vəsait olan vətəndaşlar bölgələrdə heyvandarlıq, bağçılıq, arıçılıq və digər bu kimi təsərrüfatlar qura bilərlər. Hazırda bilirik ki, kənd təsərrüfatı məhsullarına 5 il müddətinə vergidən azad olunma haqqında dövlət başçımız tərəfindən fərqli qanunlar qəbul olunmuşdur. Bu sahəyə yönəlməsi daha məqsədə uyğundur. Texniki iqtisadi əsaslanmalar daha çox istifadə olunmalıdır. Bu vəsait qoyulduqdan sonra bunun geri dönümü nə zaman baş verəcək və hansı qazanclar əldə olunacaq, hansı risklərlə üz-üzə qalacaq, bunlar öyrənilməlidir. Ölkədə həyata keçirilən islahatlar nəticəsində artıq sahibkarları narahat edən bir sıra bürokratik problemlər aradan qaldırılıb. Sahibkarlıq sahəsində aparılan əsassız yoxlamaların dayandırılması da bu islahatların bir hissəsini təşkil edir. Təsadüfi deyil ki, qlobal miqyasda ən məşhur və istinad olunan hesabatlardan biri olan Dünya Bankının Doing Business hesabatında Azərbaycan sahibkarlıq fəaliyyətinə başlamaq üçün ən münasib ölkələrdən hesab olunur. Təsəvvür edin, cəmi 2 proseduru tamamlamaqla, onlayn qeydiyyat üzrə elektron imza və VÖN əldə etməklə Azərbaycanda biznesə başlamaq mümkündür. Sahibkarlıq fəaliyyətinə başlayan şəxslər ilk öncə vergi orqanında vergi ödəyicisi kimi uçota alınmalıdır. Bunların uçota alınması elektron formada və yaxud kağız daşıyıcılarında vergi orqanına müraciət etməklə həyata keçirilir. Fiziki şəxslər tərəfindən ərizələr təqdim edildikdən sonra VÖN alınması 2 gün müddətində həyata keçirilir. Həmin şəxsə istifadəçi kodu, paraşüt şifrə, nəzarət kitabçası və VÖN şəhadətnaməsi verilir. Qeyd edək ki, vergi ödəyicilərinə keyfiyyətli və operativ xidmət göstərilməsi məqsədi ilə Bakının Binəqədi, Sabunçu, Qaradağ, Nərimanov və Nəsimi rayonlarında, eləcə də bütün regionlar üzrə vergi ödəyicilərinə xidmət mərkəzləri yaradılıb ki, sahibkarlar bu mərkəzlərə müraciət etməklə bütün növ vergi xidmətlərindən istifadə edə bilərlər. Həmçinin yeni qeydiyyata alınan vergi ödəyicilərinin gələcəkdə maliyyə itkiləri ilə üzləşməməsi üçün onlara vergi öhdəlikləri, təqdim etməli olduqları bəyannamələr barədə məlumatlar verilir. Xüsusi olaraq yeni fəaliyyətə başlayan sahibkarlara ilk hesabat dövrü üzrə hər tərəfli metodiki dəstək göstərilir. Qeyd edək ki, vergi orqanı əməkdaşları asan xidmət mərkəzlərində də vətəndaşlara xidmət göstərir. Sahibkarlıq fəaliyyətinə başlamaq istəyən vətəndaşlar xidmət mərkəzlərinə getmədən də elektron formada müraciət etməklə uçota alına bilər. Bu zaman 2 gün gözləmək lazım gəlmir. Elektron formada müraciət zamanı uçota alınma dərhal yerinə yetirilir. Səbuhi Turan, Vüqar Xanlarov, Ramin İsmailov, İqtisadi Zona. Bəzi yerli fermerlər yetişdirdikləri məhsulu satmaqda çətinlik çəkir. Çünki həmin məhsullar xarici ölkədən gətirilərək daha ucuz qiymətə təklif olunur. Nəticədə isə fermer ziyana düşməmək üçün həmin məhsulu təkrar əkib becərməkdən imtina edir. Ərzaq məhsullarının tədarükü və təchizatı səhmdar cəmiyyətinin yaradılması məhz bu sahədə vəziyyəti dəyişəcək. Keçən ili düzdür, yaxşı məhsul götürsək də, amma onu satıb ərsəyə çatdıra bilmədik. Yaxşı dəyər qiyməti vermədilər, 30 qəpikdən 15 qəpiyə qədər bu arada, o da xeyir eləmədi, saxladıq ki, sonra sata bilərik. Sata bilmədik, daha yarım mala heyvana verdik,
Yarda ki, xarab olandan sonra tökdük, məhv oldu, getdi. Yerli fermerlərin min bir əziyyətlə yetişdirdiyi məhsullar qalıb anbarlarda, amma Azərbaycana xarici ölkələrdən su qiymətinə meyvə tərəvəz gətirilir. Daha ucuz olduğu üçün xarici məhsul bazarlarda asanlıqla alıcı tapır. Nəticədə rəqabətə uduzan yerli sahibkar növbəti il məhsul istehsal etmək barədə düşünmür. Meyvənin, məhsulun verilən vaxtından keçdiyində saxlamaq mümkün olmadığından bütün məhsullar xarab olur. Yəni o məhsuldan kənd cəmiyyəti bəhrə görə bilmir. Bu daxili bazara, məsələn, almanın gəlməsi, kartof məhsulunun idxalı təbii ki, əgər bu idxal çox olarsa, bu heç kim bir kartof əkməyəcək. İdxala nəzarət olmasa, təbii ki, bizim Azərbaycanda istehsal olan kənd, məsələn, kartof məhsulu rəqabətdə davamlılığı mümkün deyil olsun. Eləcə də o cümlədən, məsələn, meyvələrdə var. Digər kənd məhsulları var ki, bu da biz mütləq daxili bazar qorunmalıdır istehsalını artırmaq üçün. Soyuducu anbarlarında məndə olan məlumata görə təqribən 3000 tona yaxın alma qalıb. Bu 3000 ton respublikaya tam kifayət eləyər ki, yeni məhsul gəlincə respublikanın tələbatını ödəsin. Amma buna baxmayaraq, bu günləri Polşadan Rusiya bazarı bağlı olduğuna görə Polşa məhsulları üçün Polşadan bu günləri Azərbaycana alma gətirilir. Demping xarici bazarlarda rəqibləri aradan çıxarmaq məqsədi ilə malların maya qiymətindən və daxili bazardakından daha ucuz satılmasıdır. Məsələn, Polşada 1 kiloqram almanın qiyməti 4 manat olduğu halda, həmin məhsul Azərbaycanda 2 manata satılırsa, burada demping hadisəsi baş verir. Bu zaman məhsulunun 1 kiloqramı 3 manata olan yerli sahibkar malını sata bilmir və istehsalı dayandırır. Monopolistlər yerli istehsalı sıradan çıxarmaqla bazarı tam ələ keçirmək, sonra isə məhsulun qiymətini istədiyi kimi diktə etmək məqsədi ilə bu metoda əl atırlar. Mütəxəssislər hazırda Azərbaycan bazarında dempingə məruz qalan məhsulların həddindən çox olduğunu bildirir. Araşdırma nəticəsində məlum olsa ki, hansısa mal yəni demping nəticəsində ölkəyə gətirilir, yəni ucuz qiymətə gətirilir. Bu halda həmin mallara müəyyən bir dövr çərçivəsində gömrük rüsumları tətbiq edilə bilər və bu gömrük rüsumu tətbiq ediləndə həmin malın ölkəyə daxil olma qiyməti avtomatik olaraq bahalaşır və bununla da yerli mala qiymət baxımından yəni qalib gələ rəqabət apara bilmir. Fermerlərin bazar probleminin həlli istiqamətində atılan növbəti addım isə ərzaq məhsullarının tədarükü və təchizatı açıq səhmdar cəmiyyətinin yaradılması oldu. Heç kimə sirr deyil ki, fermer məhsulu sata bilmədiyindən elə əkin sahələrində qalıb xarab olurdu. Məhsulu paytaxta gətirmək üçün nəqliyyat xərci, satış üçün yerin olmaması problemin digər tərəfi idi. Bundan sonra fermer ərsəyə gətirdiyi məhsulun bir hissəsini özü satacaq, qalan hissəsini isə yeni yaradılan quruma təhvil verəcək. Fermer üçün fikirləşdi ki, yəni mən məhsulumu bahamı satacağam, sata bilir. Mən nə edəcəm, xarab olar, nə edər, gecikdirərəm, xarab olar. Ancaq bu təbii ki, dövlət buna çox böyük dəstək verir. Gəlib öz məhsulunu həyatyan sahələrdə, yəni böyük təzərbatlarda, kiçik təzərbatlarda, həyatyan sahələrdə istehsal edilən məhsulları alınacaqsa bundan yaxşı nə ola bilər ki? Yəni sahibkar üçün, fermer üçün. Kənd çıxırı məhsulları nələqədir, bağlı məhsələrə, tutaq ki, baxçadır, hərbi hissələrdir, nə var adar. Bunlar üçün 320 milyon manat vəsait ayrılıb. Da bu vəsait ayrılıb ki, məhz Azərbaycan kəndlisindən, Azərbaycanın kənd təsərrüfat məhsulları alınıb ora versin. Təkcə edib xaricdən hansısa, nə bilim, cinsi bilinməyən, belə deyə, əsası bilinməyən məhsullar alıb gətirmək. Yeni qurumun yaradılması ilə kənd təsərrüfatı məhsullarının istehsalı və emalı daha da artacaq. Fermer daha keyfiyyətli məhsul yetişdirməkdə maraqlı olacaq ki, onun məhsulu da ərzaq məhsullarının tədarükü və təchizatı səhmdar cəmiyyəti tərəfindən alınsın. Səbuhi Turan, Rəşad Ağamaliyev, İqtisadi Zona. İqtisadi zonada hörmətli tamaşaçılar, yaxın gələcəkdə Azərbaycanda sosial evlərin tikintisinə start veriləcək. Bu isə o deməkdir ki, uzun illərdir kirayədə qalan vətəndaşlarımız kirayə haqlarından az vəsait ödəməklə mənzil sahibi ola biləcəklər. Ölkə əhalisinin sevincinə səbəb olan bu qərarı şərh etmək üçün Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Əli Məsimini studiyamıza dəvət etmişik. Əli müəllim, xoş gəlmisiniz. Xoş gəldim. Əli müəllim, sosial evlərlə bağlı məsələ uzun illərdir ki, xeyli müddət idi ki, müzakirə olunurdu və ölkə başçısı tərəfindən belə bir qərarın verilməsi təbii ki, ictimaiyyət arasında, vətəndaşlar arasında böyük rəğbətlə və sevinclə qarşılandı. Maraqlıdır ki, sizcə məsələnin əsas tərəfinə, yəni tikinti işlərinə start verilməsinə nə zaman başlanıla bilər? Bilirsiniz ki, Azərbaycanda 10 ilə yaxındır ki, ipoteka kreditləri Mixailin vasitəsi ilə əhaliyə mənzil verilir. İndiyə qədər 18 minə qədər əhali
bu xəttindən mənzil alıb, 4200 nəfər isə bilavasitə büdcədən maliyyələşən xəttinə, sosial ipoteka xəttinə alıb. Məsələn, bu ildə ayrılan vəsaitə haradasa 1200 nəfər evlə təmin oluna bilər. Amma bu dediyim rəqəmlər mənzilə, yaxud da mənzil şəraitini yaxşılaşdırmağa ehtiyacı olanlar, yaxud da kirayə qalıb çox pis vəziyyətdə olanların çox az hissəsini təşkil edir. Ona görə də hesab edirəm ki, sosial evlər ideyasına yaşıl işığın yandırılması məhz 11 apreldən belə vasitə Azərbaycan Prezidentinin xüsusi fərmanı ilə mənzillərin tikintisi inşası ilə bağlı xüsusi agentliyin yaradılması bu istiqamətdə irəliyə doğru atılan çox vacib addımdır və həmin fərmanda göstərilən istiqamətlərdə görülən işlər isə bilavasitə sizin qaldırdığı sualın xeyli dərəcədə tezləşməsinə gətirib çıxaracaq. Əvvəlcə 2 ay müddətində zəruri tədbirlərin, sənədlərin hazırlanmasına vaxt verilib. Ondan sonra lambda müəyyən təşkilatı tədbirlər olacaq və həmin təşkilatı tədbirlər həyata keçiriləndən sonraların əlbəttə ki, artıq belə vasitə bu çox mənzilli binaların tikintisi istiqamətində yaxud da yerlərin ən azından yerlərin dəqiqləşdirilməsi istiqamətində addımlar yaxın vaxtlarda, yəni bu il atılması imkanı realdır. Adındır. Dövlətin zəmanəti ilə tikilən belə binalarda ümumiyyətlə mənzillər hansı şərtlərlə və hansı qiymətə? Beynəlxalq praktikadan biz bilirik ki, bu cür mənzillər tikilən zaman orta hesabından Azərbaycan pulu ilə götürəndə onların dəyəri 30-35 min manat civarında olur. Yuvarlaq götürək, məsələn, 30 min manat civarında olur. Belə deməli, mənzillərə sahib olan insanlar elə bil ki, kirayəşin kimi orada qalırlar. Müddət bitəndən sonra, tutaq ki, bir də 20 il göstərilir, başqasında 25 il göstərilir. Həmin 20 yaxud da 25 il bitəndən sonraların o cür mənzili alan insanlar artıq həmin mənzilin sahibi olurlar. Bunun böyük üstünlüyü ondan ibarətdir ki, indi realda fəaliyyət göstərən ipoteka kreditləşməsinin nəticəsində alınan o 18 min evin haradasa 90%-dən çoxu 500 manatdan yuxarı gəliri olan insanlar, daha çox 700-800 manat gəliri olan insanlar alıblar. Azərbaycanda da indi orta əmək haqqı 472 manatdır. Ona görə də hesab edirəm ki, bu rəqəm haradasa 100 manat, 100 manatın ətrafında. Yaxşı olar ki, məsələn, 100 manatın altı və biraz da o vəziyyətlə əlaqədar 100 manatdan biraz yuxarı bir civarda olsa, bayaq sadaladığım insanların əksəriyyəti bu layihədən faydalana bilər. Aydındır. İpoteka kreditləri aydın məsələdir ki, gənc ailələr üçün daha çox nəzərdə tutulub və maraqlıdır ki, bu mənzillərdə, yəni sosial evlər güzəşli kateqoriyadan olan insanlara şamil olunur, onlara verilməsi nəzərdə tutulur, yoxsa ümumiyyətlə az təminatlı ailələr bu şəraitdə yararlana bilər? 2 ay müddətində hazırlanan sənədlər detal formasında bu suallara cavab verəcək. Məsələn, gənc ailələr sosial vəziyyəti o qədər də yaxşı olmayan və məsələn, orta statistik azərbaycanlı gəlirindən, yəni 500 manat civarında gəlirləri olan, ondan aşağı gəlirləri olan gənc ailələr üçün belə bir evlərin tikilməsi hesab edirəm ki, əhalinin mənzillə təminatının yaxşılaşdırılması ilə yanaşı, o cür ailələrin iqtisadi fəallığının artırılması, məhsuldarlığının artırılması, o gördüyü işdə nəticələrinin də yaxşılaşdırılması baxımından mühüm əhəmiyyət kəsb edir. Mən burada Amerika açmıram. Çox nadir hallarda sosial proseslərin tənzimlənməsi vasitəsilə iqtisadi göstəricilərin yaxşılaşdırılmasına meyl edilir. Azərbaycanda bugünlərim, Azərbaycan Prezidentinin bu 11 apreldə artdığı addım məhz həmin unikal addımdır ki, o tradisyon üsullarla buna hamı bilir. Üsullarla iqtisadi vəziyyətin yaxşılaşdırılmasından əlavə məhz o sosial proseslərin səmərəli tənzimlənməsi vasitəsi ilə də iqtisadi fəallığın artırılması, bunun da ümumi iqtisadi nəticələrə müsbət təsiri baxımından hesab edirəm, mühüm əhəmiyyət kəsb edir və bunun multiplikativ effekti tikinti materialları sənayesidir və onunla bağlı xeyli dərəcədə sahələr var. Eyni zamanda
zamanda, əgər bu tutaq ki, şəhərdə müəyyən ayrılmış yerlərdə tikiləcəksə, orada uşaq bağçalarıdır, məktəblərdir, bir sıra digər xidmət obyektlərinin tikilməsi əlavə həm də iş yerləri. Həm tikinti zamanı əlavə iş yeri olacaq, həm tikinti materiallar istehsalının artımı və onun multiplikativ effekti digər sahələrə təsir, həm də elə o cür şəhərlik formasında tikilsə nə qədər yeni iş yerlərinin açılması deməkdir. Bu da indiki zamanda hədən artıq çox vacib məsələdir. Doğrudur. Aydın, minnətdarıq sizə, Əli müəllim. Təşəkkür edirik studiyamıza gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, xatırladım ki, qonağımız Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Əli Məsimli idi. Siz isə Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişini izləyirdiniz. Yeri gəlmişkən, vergi qanunvericiliyi və inzibatçılığı ilə bağlı təklif, sual və şikayətlərinizi istənilən vaxt, istənilən yerdən ekranda gördüyünüz kimi Nazirliyin 195 bir çağrı mərkəzi, xidmət mərkəzləri və sosial şəbəkələrdəki ünvanları vasitəsilə göndərə bilərsiniz. Qarşıda sizi valyuta məzənnəsi haqqında məlumatımız gözləyir. Növbəti həftə görüşmək ümidi ilə sağ olun. Diqqətiniz üçün təşəkkür edirik.